Nerede şikayetiniz? Ben şikayetimiz, bakkazımız yoktu. Binamız yararsızdı. Böyle hesabımıza da kas çekmeye koymurlar. İlle ev verilecek. Yararsızdı, ona göre de koymurlar. Odun alma mümkün değil var, ben top içi yandırırım. Köpeği şahım var. Hastadır, özüm hastaya bak. Sement üstünde yaşamaktan. Aha bize bir çare versinler. Biz de yaşamak istiyoruz. Ev pulu da almasınlar da bizden niye ev kullanmıyorlar ki? Bize bir pulu veririk, ev pulu veririk, su pulu veririk. Ne istiyorlar daha bizden? Valla başlığım bagajdan 30 mart almışım ben o körpe uşağı var diye. İşten veren mi demiyorum, hardan mı? İşe de diyelim, gelmek istiyorum diye hele olmaz. Ha, mesela çal olacak iş. Neçe vaxtı bina bu vəziyyətdədir? Neçe? Neçe ildir? Neçe illər? Neçe ildir tikilən bina? Neçe ildir gəlib baxıblar, çəkiblər, gediblər. Heç kəs heç nə demir. Yəni yaşamaq mümkün deyil. Yaşamaq çox mümkün deyil. Özsüz bilən qazı var, nə patologu var, heç nə yoxdur, qalmış üzvündə. Hansı quruma da gedirik, bizi qovurlar orada. Doğruda həqiqətən bizi canı qapısından qovurlar. Biz girib sözümüzü deyə bilmirik. Qaz da çəkmirlər, küçələrdən odun yığıraq, oradan buradan gətirirlər. Xəstə uşağım var evdə, ruhlu xəstə oğlum, 40 yaşında. 3 dənə nəvəm var, qalmışam üzvündə. Bir adam gəlib bu qapını açmıyor ki, burada axı ölən var, qaranlıq, qalanlıq. Ayran deyir ki, olmaz içəri girməyə, icra başçısı yoxdur. Kimi də soruşuram, deyir, heç biri yoxdur, hamısı icrasıdır. Hər bir icra soruşuram. Şəhkuma dəsəli. 43 ildir, 43 il bu ev otanda yaşayıram. Ailə ilə bir yerdə, yuvarlak. Heç kömək yoxdur, düzəlmək də alınmır, da alınmır. Neçə nəfər sayılır? İndi iki nəfər burada, başı 5-6 nəfər idi. İndi iki maddiyə nə yaşır, iki maddiyə nə yaşır. İndi iki nəfər idi. Yer də yoxdur, balkon eləmək, şişəyləri çıxardılar, heç. Bak, bir otmada hansı. 43 il az dəyəli. Cavanlıqda gəlmişəm, özə 76 yaşım var. Baba, özdə, gecə bəcələyirəm, özdə 30 yerdə. Orada yaşıyor. Su boyu oğlandı, neylesin? Hı, o da öyle ki yaşıyor. Pərdə ilə böyülüb otaq etmişsiniz də buranı? Hələ belə də, yatıq da otaqda. Görürsün, buna yuxarıdakı qurumlar baxacaq.